Media Doktor, sağlığın varlığındır. Hər vaxtınız xeyir olsun. Media FM-in efirində Media Doktor efirinə başlayır. Yaxın bir saat ərzində sizinlə birlikdə mən olacağım Sona Bunina və radiodan bizi dinləyirsiniz. Eyni zamanda Media FM-in həm saytından biz canlı yayımlanırıq əzizlərim. İzləyə bilərsiniz canlı olaraq da. TikTok hesabından canlı yayımlanırıq və YouTube'da videolarımızı girib izləyə bilərsiniz. İndiyə qədər olan efirlərimizin demək olar hamısının çəkilişləri YouTube'a yerləşdirilir və izləmə imkanınız var. Bütün mütəxəssislərimizin. Bugün studiyamızın çox maraqlı bir qonağı var. Həm söhbətim süd vəzi üzrə radioloq Fəridə Qasımovadır. Fəridə xanım biraz özel oldu mənim üçün. Çünki Fəridə xanımın bacısı ilə uzun illərdir mən tanışam. Ölkəmizin ən gözəl nevroloqlarından biridir. Fəridə xanımsa bizim çox gözəl peşəkar radioloqlarımızdandır. Fəridə xanım, xoş gəldiniz. Sağ olun, hoş İnanın geldiniz. sizi yeni tanımış kimi olmadım. Zərifə xanımın bacısısınız. Buradan Zərifə xanıma da bol salamlarımı göndərirəm. Sizə də peşənizdə uğurlar arzulayıram. Doktor, bugün çox həssas bir mövzudan danışacağıq. Bu qadınların o qədər həssas bir yeridir ki, o qədər həssas bir məsələsidir ki, heç vaxt bunu qadınlarımız özünə qondurmaq istəməz. Belə bir diaqnozun ona qoyulmasını istəməz. O qədər qorxurlar ki, onkologiyanın baş hərfini belə eşitmək istəmir qadınlarımız. Və bunun üçün nə etməli? Təbii ki, işimiz siz müayinə həkimlərindən, radioloqlardan keçir. Doktor, süd vəzi xərçəngi təəssüflər olsun ki, bugün öz aktuallığını qoruyub saxlamaqdadır. Amma belə deyək, qadınlar hardasa bir yerdə durub düşünməlidir. Həkimə getməyin zamanıdır. Həkimə niyə getməliyik? Niyə süd vəzi bu qədər önəmli olmalıdır qadınlarımız üçün? Əvvəla mən də bütün tamaşaçıları, izləyiciləri salamlayıram. Düşünürəm ki, bizim bugünkü bu bir saatımız xanımlar üçün xüsusən də faydalı olacaq, maraqlı olacaq. Süd vəzinin müayinələrində əgər xanımlar vaxtında müraciət etsələr, vaxtında diaqnostikası aparılsa, süd vəzi xərçəngi belə vaxtında diaqnozu qoyulanda tam sağalma ehtimalı var. Ona görə də əsas burada ötürülmüş proses olmamaq üçün bütün xanımlarımızı 35 yaşa kimi ultrasəs müayinəsindən ildə heç olmasa bir dəfə 6 ayda bir keçməyə çağırıram. 35 yaşdan yuxarı xanımlarımızı isə ildə bir dəfə mamografiya müayinəsinə. Çünki mamografiya müayinəsi süd vəzi xərçənginin diaqnostikasında qızıl standartdır. Bəli, ona görə o ən erkən belə mərhələlərdə mamografiyada kalsinatların toplanmasını hesabına, arxitektonikanın pozulması, yəni balaca bir kütlədə hansı ki ultrasəs müayinəsində görünməyə bilər, hansı ki xanım özü palpator olaraq özü müayinə edəndə ötürə bilər. Onları biz mamografiyada aşkarlayırıq. Doktor, belə deyək, əslində bəzən mamografiyadan da qadınları çox qorxudurlar. Çünki onun şüalanmasını bəzən doktorlarımız o qədər qabardır ki, xanımlarımız deyir ki, yox, bunun şüalanması varsa mənim nəyimə lazımdır o müayinə. Amma tərəzinin gözü məsələsi var. Yəni ümumiyyətlə bir mamografiyada belə bir miflər gəzir, belə bir qorxudurlar xanımları ki, kompresiya çox olur, sıxılma çox olur, süd vəzi. Bu çox ağırlı prosesdir. Yox, heç də elə deyil. Bu proses bir neçə saniyə çəkir. Bundan da əlavə, əgər qadın vaxtında müayinəyə gəlsə, yəni bunu menstruasiyanın sikli ilə çox əlaqəsi var. Bəzi xanımlarda siklla bağlı olaraq süd vəzi həssas olduğundan o xanımlara biz daha çox birinci fazada gəlməyə məsləhət görürük. O xanımda ki, heç o ağrılar, diskomfort yoxdur. İstənilən vaxtda gəlib keçə bilər müayinədə. Bir də şüalanmaya qaldıqda, indiki yeni cihazlar, yeni nəsil cihazlarda şüalanma çox kiçik dozdadır. Və dozanı belə bir müqayisə etsək, bu bir dənə 2 saatlıq xarici uçuş deməkdir. Orada aldığımız doza. Bu da bir ildə, bir il yarımda mən düşünürəm ki, xanımlar bu müayinədən tam keçə bilər. İndiki devirdə hamının əlində telefonlar, gadjetlar, onsuz da əlbəttə, onsuz da şüalanmamız yetərincə çoxdur. Və bu müayinə, amma bu müayinə həyatı xilas edir.
Ona görə İstənilən halda gecikməmək lazımdır. Doktor, doğru. mən istəyirəm siz müayinə həkimi olduğunuz üçün burada biraz palpasiyanın da üzərində dayanaq. Bəli. Yəni söhbət qadınların özünü müayinə etməsindən gedir. Bəli. Dünyada hətta qərbə belə bir statistika var ki, qadınlarda bu xəstəliyi daha çox kişilər aşkar eləyirlər. Bəli, Belə bir statistika da var. Amma xanımlarımız özləri də özlərinə diqqətli olmalıdır. Əlbəttə. Bəzən çünki valla mən doktorlarımızın səhifələrini izləyirəm. Radioloqlarımız bəzən elə bir görüntünü qoyurlar ki, yəni Çox səhifəyə doğru. baxıram ki, qadın Çox hətta gecikilmiş bu stadiyada. görüntüdə belə niyə Bəli. həkimə getməyib axı? Bəli. Zəhmət olmasa o mərhələdən danışaq. Deməli, birinci hər xanımın özünü müayinə etməsindən danışaq. Mən demirəm ki, bu psixopatik olaraq mütəmadi hər gün bunu eləmək yox, amma heç olmasa 1-2 aydan bir hər bir xanım güzgünün önündə, əsasən də mən indi xanımlara daha çox duşda olarkən məsləhət görürəm, çünki bədən və əl sabunlu olanda əlin altından xırda bir kütlə də qaçmır. Əvvəl sağ əl başın üstündə, sol əllə sadə əqrəbi ilə yoxlanılır süd vəzi, sonra da eyni o biri tərəf. Bu zaman hər bir xırdalığı əldə hiss etmək olar. Bu bir. İkincisi, süd vəzində axıntıya diqqət etməlidirlər ki, alt paltarı spontan olaraq islanırmı? Əgər batırsa, gilədən axıntı varsa, ifrazat varsa, bu nə rəngdə ifrazatdır? Şəffaf ola bilər, qanlı ifrazat ola bilər, yaşıl, yəni çirkli belə deyim, ifrazat ola bilər. Ona çox diqqət yetirməlidirlər. Qızartı ola bilər, qoltuq altına fikir versinlər. Məsələn, bu günlərdə çox gecikmiş bir stadiyada bir pasiyentimiz var idi. Qoltuq altında neçə vaxtı düyün aşkarlayıb, ağrı vermir. Amma süd vəzində heç bir şey olmadığından həkimə müraciət etmir. Həkimə gəldikdə, biz xanımı müayinə etdikdə süd vəzində çox böyük törəmələr, hətta bütün ətraf limfalara yayılıb, xanımın onurğasından şikayət var. Biz çox düşündük ki, orada sümüklərə də metastazlar verilib. Dedikdə də niyə belə gec gəlmişsiniz? Süd vəzində 1-2 gündür ki, qızarıqlıq, şişkinlik yarandı, ona görə gəldim. Deyirəm, bəs bundan öncə axı nə isə bir olmalıydı. Qoltuq altında deyir, neçə aylardır məndə bu şiş var. Qoltuq altındakı limfa, yəni onlara da diqqət yetirməlidirlər. O sosdur, o deməkdir ki, yəni həkimə müraciət etmək lazımdır. Yəni dərinin altında normadan kənara bir çox doğrudur. Bir şişkinlik qızarma ola bilər, şişkinlik ola bilər. Bəli, Bilirsinizmi doktor, mən sizə bir söz deyim. Qadınları çaşdıran nədir? Çünki həmişə qol altında limfa düyünləri daha məşhur olduğu üçün və biz limfaları da soyuq dəymədə şişər deyə yadda saxladığımız üçün ki, çox yanlışdır. Bəzən bax o süd vəzi ətrafındakı şişkinliklər də limfanın həmin şişməsi ilə əlaqələndirirlər. Halbuki çox da gecikirlər. Bir də süd vəzi xərçəngində o ağrı olmamaq səbəbinə görə bizdə də pasiyentlər ağrı olmasa düşünürlər ki, ağrı yoxdursa həkimə niyə gedim? Amma palpator hiss edir. Çox nadir hallarda o lezyonlar, düyünlər ağrı verə bilər. Əzəliyə yaxın yerləşirsə, siniri sıxırsa və s. Belə əksər hallarda o düyünlər heç bir ağrı vermir. Ağrı da olmadığından getmir və yaxud da bizim ən pasiyentlərimizin sevdiyi bir şey, qonşum dedi, qohumum dedi, bacım dedi ki, məndə də olub, bunu sürt keçər, mayzi elə, hansı brokoli sokunu iç keçər, nə? Yəni belə ara deyim məsləhətlər verirlər. Ona görə də gecikilmiş bir halda bizə sonda müraciət edirlər. Hətta doktor, bunun ən faciəvi tərəflərindən biri odur ki, orada yaranan hər hansı bir düyünə, şişə, belə bir müdaxilə, hətta yaraya elə bir müdaxilələr eləyirlər ki, yodla, spirtlə, hər hansı bir maddələrlə, eyni zamanda elə kələmin özü də yaxşı deyil. Məsələn, elə bu yaxınlarda yenicə yaşadığım hadisələrdən biri, eşitdiyim hadisələrdən biri, təsəvvürləyin, həyat yoldaşı kişi qol altına iş əsnasında ciddi bir zərbə dəyib və o zərbə zamanla şişərək orada bir qansızma yaranıb. Evdə təsəvvürləyin, etmədikləri müdaxilə qalmayıb. Doktor deyir, yaxşı qurtarmışsınız ki, burada bir xərçəng yaratmamışsınız. Niyə belə müdaxilələr edirsiniz? Çünki xərçəng yaranma ehtimalı var. Bəli. Çox doğrudur. Bəli, olur. Yəni elə bir danışırlar ki, qaynar qaşıq belə qoyan var və yaxud da aqressivləşdirirlər vəziyyəti. Bəli, əlbəttə, həm də vaxt etkisidir. Əlbəttə. Sonda da həkimə gec müraciət edirlər. İstənilən halda bugün şükürlər olsun, baxın, sığorta var.
Artıq maddi olaraq da gedə bilmərəm sözünü deməyin, bəhanədir. Bəli. Çünki sığorta ilə də gedib ən azı bir uzi eləyə bilərsiniz. Mamoqrafiyadan keçə bilərsiniz ki, bunu dövlət qarşılayır və istənilən klinikada bölgələrimiz daxil, klinikaların hamısında mamoqrafiya cihazı var, əziz xanımlar. Bu diqqətinizdə olsun. Yəni bəhanə eləməyin ki, mənim pulum olmadı, getmədim. Artıq bu o məsələdə deyil artıq. Və gecikməyəsiz. Çox xahiş eləyirik bunu. Çünki mən doktorlarımızın səhifəsində elə faciəvi görüntülər görürəm. Niyə bura qədər gözləmisiniz axı? Niyə sonra ümidsiz doğmalarınızın üzünə baxırsınız? Ümidi üzülmüş halda həkimin üzünə baxırsınız ki, həkim çarə qıl. Yaxşı, sən niyə vaxtında həkimə gəlmədin ki? Həkim də sənin dərdinə çarə eləsin. Gəlməyəndə biopsiya təklif eləyəndə o biopsiya da mütləqdir. Çünki diaqnozu qoymaq üçün belə loru dildə desək bu düyünün adını qoymaq üçün biopsiya olunmalıdır mütləq. Ondan da çox vaxtı qaçan, qorxan pasientlərimiz var. Ya deyirlər ki, yox, mənə deyiblər ki, biopsiya olunda bu bədə çevrilir, məndə xoş xassəlidir, biopsiya elədilər. Burada bir nüansa toxunmaq istəyirəm ki, dəymək olmaz məsələsi. Bəli, bıçaq dəyməsin, iynə ilə heç bir toxuma götürülməsin. Birincisi, heç bir biopsiya, yəni ədəbiyyatda belə bir şey yoxdur ki, biopsiya olunub, o düyünü xərçəngə çevrilsin. Elə bir şey yoxdur. Bu tamamilə bir mifdir. Və həmən o xanımlar, həmən o pasientlər dedikləri sözü nəyə əsasən deyirlər? Gecikilmiş formada gəlirlər. Bunlar heç təsəvvür eləmirlər ki, bunlarda bu xərçəngdir. Zaten öncədən bu xərçəngdir. Gecikilmiş formada gələndə deyirlər, bu mənə heç ağrı da vermirdi, heç nə yox idi. Gəldim, biopsiya elədilər, elə çevirdilər bunu xərçəngə. Amma biopsiya ancaq bunun diaqnozunu qoyub, nəticəsini əlinə verib, yəni bunda olan xəstəliyin adını deyib. Başqa bir şey deyil. Ona görə biopsiya heç də qorxulu bir müayinə deyil. Əvvəl iynə ilə keydilir, toxuma götürülür, əkilir və əməliyyat öncəsi də bu mütləqdir. Bir də bu nüansa da toxunum, bəzən pasientlərimiz gəlirlər, görüntü olaraq da xoş xassəli bir düyün olsa da, amma həcmi böyük olduğundan əməliyyat deyirik, məsəl üçün. Deyirlər ki, yox doktor, bunu biopsiya onda niyə edirsiniz ki? Onsuz da bu pasient əməliyyata gedir, elə əməliyyat zamanı bu düyün çıxarılar, onunla da bitər. Biopsiyanı nəyə görə biz xoş xassəli belə olsa, əməliyyata pasient gedirsə, tam başqa, əgər biz bunu dinamikada saxlayırıqsa, o başqa. Amma əgər şübhəmiz varsa və bu düyün böyüməyə doğru gedir, bunu əməliyyat deyiriksə, ona mütləq biopsiya nəyə görə deyirik? Çünki az hallarda olsa da, amma o düyünün xərçəng çıxma ehtimalı var. Və əgər dəfələrlə də bu pasientlərdə bunu nəzərimizdə olub, belə bir şeylər, pasient gedir əməliyyata, əməliyyatda bunu xoş xassəli olaraq götürürlər, əməliyyat sonrası da bu material əkiləndə gəlir, çıxır bəd xassəli. Bu, bizim əməliyyatın tamamilə gedişatını dəyişir. Aydındır. Öncədən bilinsə ki, o bəd xassəlidir, əməliyyat tam başqa formada olur. Biz işimizi bilərik, sözün əsl mənasında. Limfalar təmizlənir və bəzi xərçəng növləri var ki, ümumiyyətlə bu pasient heç əməliyyata getməli deyildi. Buna verilməli idi öncə neoadjuvant deyirlər, ximioterapiyası olunmalı idi və s. Yəni ona görə mütləq protokola da əsasən işimizi etibarlı görmək üçün, sizə yaxşı xidmət etmək üçün bunları deyək. Çünki biz bunu etmədən sonradan aşkarlasaq ki, bu xərçəngdir, siz növbəti əməliyyata girəcəksiniz ki, ətraf limfa düyünləri və s. də götürülsün. Çox doğrudur. Ya da ki, biz əməliyyatı səhv etmiş olacağıq, halbuki öncədən şua terapiya lazım idi. Yəni baxın, bunların baş verməməsi üçün sözün əsl mənası ümumiyyətlə müalicənin gedişatı tamamilə dəyişir. Ona görə bu mütləq. Çevrilib bizə deməyin ki, doktor, niyə belə elədiniz? İcazə verin, öz işimizi yerində görək. Fəridə Qasımova studiyamızın qonağıdır, süd vəzi üzrə radioloqumuz. Deməli, əlaqə saxlamaq üçün nömrəni diqqətinizə çatdırım. 050 389 66 46 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Doktorumuz Baku Medical Plaza'da çalışır, Babək filialında. Müraciət etmək istəyən dinləyicilərimiz 050 389 66 46-nı yığa bilərlər. Birbaşa efirimizə sualınızı ünvanlayıb bizim dalğamızda sualınıza cavab tapmaq istəyirsinizsə boğazıma nə oldu Allah. 055 999 1055 nömrəsini yığa bilərsiniz. Nömrəmiz artıq əzbərdir. Bizi Media FM-in saytından bu dəqiqə canlı izləyə bilərsiniz. TikTok səhifəmizdən canlı izləyə bilərsiniz. Eyni zamanda YouTube'da bütün mütəxəssislərimizin 1 saatlıq çıxışları yerləşdirilir.
bəzilərimiz oradan girib tamamilə bütöv bir şəkildə verilişimizi izləyə bilərsiniz. Hal-hazırda isə Media FM-in efirində Media Doktor canlı yayımlanır. Qısa bir reklam fasiləsindən sonra biz davam eləyəcəyik. Fəridə xanıma sualları olanlar varsa buyursun. Birbaşa özünə müraciət edib yanına getmək istəyirsinizsə, özü ilə birlikdə hər hansı bir probleminiz varsa bunu aşkar etmək istəyirsinizsə, Baku Medical Plaza'nın Babə filialına üz tuta bilərsiniz. Nömrəsi 050 389 66 46'dır. Unutma, sağlığın varlığında. Unutmayın ki, sağlığınız, varlığınızdır. Media FM-in efirində bizi dinləyirsiniz. Media Doktor yayımdadır. Sizinlə mənəm Sona Bunina. Həmin söhbətim isə Fəridə Qasımovadır. Fəridə Qasımova süd vəzi üzrə radioloqdur. Baku Medical Plaza'nın Babə filialında fəaliyyət göstərir. 050 389 66 46 nömrəsi ilə əlaqə saxlayaraq müraciət eləyə bilərsiniz. Verilişimizin bu hissəsində mən istəyirəm yavaş-yavaş müəyyən detallara enək doktorumuzla. Çünki birinci hissədə biz çalışdıq qadınların belə deyək, öz-özünü müalicə etməsindən danışaq, ümumi belə deyək bir yanaşma etdik, özlərini müayinə etməlidir xanımlarımız, orada olan şişkinliklərə diqqət etməlidir, gilədən gələn axıntıların necə olmasından asılı olmayaraq həkimə müraciət edib bunu dəqiqləşdirməlidirlər. Təbii ki, süd vermirlərsə, süd verən dönəm bura daxil deyil. Bundan əlavə, əgər artıq problem varsa, normadan kənar bir şey görürsünüzsə, mamoloqlara, süd vəzi üzrə radioloq mütəxəssislərə müraciət etməlisiniz, ya UZI-dən keçməlisiniz. Doktorumuz dedi ki, bu 35 yaşa qədər UZI-dir, 35 yaş üzəri xanımlarımız mamografiyadan keçməlidirlər. Əgər ehtiyac olarsa, biopsiyalar mütləqdir. Biopsiya heç bir şişi artırmaz, xərçəng yaratmaz, xərçəngi çoxaltmaz. Bunlar da miflərimizdir. Doktor, keçək biraz detallı müayinələrə. Məsələn, son dövrlərin çox məşhur olan xanımlarımızın da qorxduğu mastopatiyalardan. Bəli. Mastopatiyalar daimi müayinələrə ehtiyac duyurmu? Mastopatiya təhlükəlidirmi? Mastopatiya niyə yaranır? Və onların təqibi deyək, təqib olunması önəmlidirmi? Bəli. Mastopatiya ümumiyyətlə, belə deyim, biraz Sovet dönəmindən qalmış bir, keçmişdə qalmış bir termin diaqnozdur. Ümumiyyətlə elə bir diaqnoz yoxdur və onun müalicəyə ehtiyacı yoxdur. Elə isə mastopatiya nədir, doktor? Mastopatiyanı hansı xanımlara daha çox o diaqnozu qoyurlar? O xanımlarda bizdə süd vəzinin toxması 4 tipə ayrılır. Elə süd vəzlər var, hansında ki pi toxması daha çox üstünlük təşkil edir. Eləsi var ki, qarışıq strukturludur, eləsi də var ki, fibroglandular toxma, yəni süd vəzinin öz toxması üstünlük təşkil edir. Mastopatiya hansıdır? O xanımlardakı süd vəzi toxması, fibroglandular toxma daha üstündür. O süd vəzləri daha ağrılı olur. Menstruasiya öncəsi şişkinliklər olur. O süd vəzləri, belə deyim, toxma öz toxması olduğundan mişen daha çox olduğundan kistaları, düyünləri daha çox sevir, daha çox o süd vəzində yaranır. Bəli. Məsələ budur. Məsələ yalnız budur və ona görə də elə deyilən bir diaqnoz və onun müalicəyə bir ehtiyacı yoxdur. Heç hətta kistalar da, fibroadenomalar da müalicə olunmur. Xəstələr gəlirlər müayinədə kista ya fibroadenoma, doktor müalicə ilə gedəcək, yox, elə bir şey yoxdur. Doktor, bəs bu xanımlarımızın daimi olaraq mən kistadan əməliyyat olunuram dediyi nədir? Deyim sizə, kista ümumiyyətcə əməliyyat bir məsələ deyil. Struktur deyil. Bəli. Nəyə görə? Kistan daxilində maye tərkiblidir. Kista əgər vaxtında diaqnostikası qoyulsa, əgər böyük kistadsa, biz bunlara makrokistalar deyirik, 2 sm çatırsa, 2 sm keçirsə ölçüdə, o kistalar çox rahat adi şpritslə aspirasiya olunur. Boşaldılır. Heç bir narkozsuz, heç bir keydilməsiz, əksinə pasiyent ağrı yerinə daha çox yüngüllük hiss edəcək. Çünki o boşaldıqca o toxmanı ki sıxır o kista, nə vaxtı həmən o kista... Deməli, bu mexaniki məsələdir orada. Əlbəttə. Nə vaxtı kista əməliyyata gedir. O vaxtı ki, o kista həcmi böyüyür, iltihablaşır, kapsulası qalınlaşır və o kista şpritslə çəkilə bilmir, aspirasiya oluna bilmir. Çünki tərkibi çox qatlaşır. O zaman o kista əməliyyata gedə bilər. Amma ondan o tərəfəsi ancaq aspirasiyadır. Yəni bu çox asandır. İçi boşaldılır. İçi boşaldır. Əgər böyük kistadsa, xırda kistalar yalnız təqibdə qalmalıdır. Başqa heç bir şey ona ehtiyac yoxdur. Ultrasəs müayinəsindən pasiyent keçməlidir. Yaşına əsasən müayinələrdən keçməlidir. Əgər ki kistanın içində solid bir strukturu varsa, o tamam başqa. Onda solid strukturdan bəzən ola bilər ki, biz kistanın daxilini boşaldaq, aspirasiya edək, o yumşaq toxmadan biopsiya götürək.
götürülsün. Çünki orada xərçəng olma ehtimalı var. Aydındır. Bəli. Fibroadenomalara gəldikdə isə fibroadenomalar eyni qaydada. Əgər aktiv qanlanması olan böyük düyünlərdirsə, daha çox da bu düyünlər olur bizdə cavan qızlarda, hormonal fon aktiv olan xanımlarda. Onda əməliyyat olunur. Yoxsa biz ancaq 6 aydan bir, bəzən olur ki, öncəliklə 3 aydan bir çağırırıq ultrasəs müayinəsinə. Əgər 3 dəfə ultrasəs müayinəsi etdikdən sonra 3 aydan bir görürük ki, bu düyün ölçüdə böyümür, heç bir dəyişiklik strukturunda baş vermir. 6 aya uzadırıq və 6 aydan bir ultrasəs müayinəsindən keçir. Aydın. Yəni elə bir amma bir şey yoxdur ki, mənim fibroadenomam vardı, müalicə elədilər, getdi və yaxud da kistam, yəni elə bir şey olmur. Çünki doktor, həm mastopatiyaya görə, həm kistalara, həm də fibroadenomalara görə nə qədər xanımlarımızın dərman içdiyini görürəm, müxtəlif mərhəmlər çəkdiyini görürəm ki, bunu uzun illərdir eləyirlər ya da kistaya görə dəfələrlə əməliyyat. Bir şey də var. Bizdə pasientlərimiz, xanımlarımız çox vaxt bu süd vəzi ağrısı ilə sinir ağrılarını, əzələ ağrılarını da səhv sala bilirlər. Bu məsələ də bəzən gəlir xanımlar, bəli, görürük ki, süd vəzi idealdır. Yəni heç bir orada bir patologiya izlənilmir. Amma xanımın daimi olaraq şikayəti var ki, hətta o ağrı qoluma vura bilər, kürəyimə vura bilər və s. Süd vəzi heç vaxt o qola, kürəyə ağrı vurmur. Onlar ya nevroloji ağrılardır, çünki bəli, qabırğa arası sinir ağrılarıdır. Və yaxud da bəzi hallarda əzələ ağrılarıdır. Bu hallarda mazdardan istifadə eləsələr nə keçər. Amma yenə də bunu əvvəl bilmək üçün əlbəttə ki, həkimə müraciət eləmək lazımdır. Bunun diaqnostikasını aparıb ondan sonra müalicə eləmək lazımdır. Yəni bir ayrıntı edin ki, görə həqiqətən bu sinir mənşəli ağrıdırmı? Tək ki, doktor desin ki, süd vəzində bir problem yoxdur. Amma istənilən halda yenə də həkimə müraciət eləmək daha dəqiq məsələdir. Deməli, adenomalarla və kistalarla bağlı, fibroadenomalarla bağlı deyəcəklərimiz bu qədər. Mən istəyirəm doktor, axarın məsələlərindən bir qədər danışaq. Çünki bildiyim qədərilə ən təhlükəli olan onlardır. Orada papilomaların olması, hər hansı bir axarda, kanalda bir şeylərin olması. Bu nə əlamətlə özünü göstərir doktor? Öncə onun əlamətini deyək. Bəzi hallarda tamamilə heç bir əlaməti olmadan diaqnostik müayinələrdə biz onu aşkarlaya bilirik. Əsas da ultrasəs müayinəsində. Axar görünürmü? Bəli. Axar daxilində papilomanı görürük. Mamografiya müayinəsində papilomanın görünməmə ehtimalı var. Çünki mamografiya müayinəsi papilomanın aşkarlanması üçün yox, bayaq dediyim kimi, əsasən süd vəzi xərçənginin skrininqində çox önəmlidir. Papilomaları biz daha aydın görürük ultrasəs müayinəsində. Bir də əlbəttə kontrastlı MR. Əgər məsləhət görülərsə kontrastlı MR müayinəsində. Bundan öncəki illərdə duktografiya olunurdu. Gilədən axarlara maye yeridilirdi və onun hesabına o papilomanı görürdük. Son illərdə bütün dünyada protokollara əsasən duktografiya olunmur. Çünki elə hesab olunur ki, bu çox travmatik bir müayinədir. Ondan da başqa prosesi hardasa yaya bilər. Ona görə duktografiya son illərdə olunmur. Onun əvəzinə kontrastlı MR-ımız var. Doktor, kontrast hardan yeridilir? Kontrast damardan. Damardan. Vena daxili yeridilir, müayinəmiz çəkilir. Əvvəl do-kontrast, sonra post-kontrast müayinələr olunur. Öncə kontrastdan öncə və sonra müayinələr çəkilir. Amma papilomanın xanımların özünü hiss etdiyi simptomları nədir? Süd vəzində spontan olaraq axıntılar başlayır. Axıntılar fərqli rənglərdə ola bilər. Hətta bəzən şəffaf da ola bilər. Bəzi hallarda qanlı ola bilər. Bu xanımlar deyirlər ki, mütəmadi olaraq alt paltarımda hiss eləyirəm ki, kirlənib, islanıb, nəyisə dəyib. Ultrasəsdə əlbəttə papiloma normal görünür axar daxilində və papilomanın müalicəsi əməliyyatdır. Papiloma varsa artıq əməliyyata getmək lazımdır. Sektoral o sahələr təmizlənilir, götürülür. Doktor, kontrast əks təsiri varsa orqanizmdə? Yox, yeganə süd vəzi müayinəsindəki kontrastdır ki, MRT-də istifadə olunan kontrastdır ki, o tam zərərsizdir. Bəli, zərərsiz və allergiya yaratmır. Çünki bunu börək problemlərində həkimlərimiz çox deyirlər ki, çox əsas elə bu süd vəzi müayinəsindəki gadolinium deyilən bir kontrast istifadə olunur ki, onun yox. Əks təsiri yoxdur. Təsiri demək olar ki, yoxdur. Yəni bu özü də xanımlar üçün bir avantajdır. Çünki həmişə kontrast deyəndə bu özü də və bir şey deyim ki, kontrastlı
MRT ümumiyyətlə hər xanıma da onu tövsiyə eləmirik və hər xanımı da o müayinəyə yollamırıq. Aynen. Seçilir pasientlər. Bəli, seçilir. Bir çox sıx süd vəzi olan xanımlara onu məsləhət görürük. Nəyə görə? Çünki o belə sıx süd vəzi, dəns süd vəzi deyirik biz ona. Elə süd vəzlərində nə mammografiya, nə ultrasəs müayinəsi bizə az informasiya verə bilər. Ona görə o xanımlara əsasən kontrastlı MRT məsləhət görürük. Hətta Avropada çox bir ölkələrdə bayaq dediyim o 4 tip süd vəzi. 3-cü və 4-cü tipdə onlar baxmadan o tipdə o dəqiqə protokola əsasən MR-a göndərirlər. Aydındır. Doktor, belə deyək, bəzən də bunun hormonlardan niyəsə süd vəzi ilə paralel prolaktinin adı çox çəkilir. Prolaktin biz bilirik ki, əslində qadınların laktasiya dövründə daha yüksək olan hormonlardan biridir. Ancaq sonradan onun yüksək olması normal sayılmır. Doktor, bu nəyə bağlı ola bilər və nə dərəcədə süd vəzində əlamət verə bilir? Prolaktinin yüksəlməsi elə ya laktasiya dövründə, əgər laktasiya dövründən kənar prolaktin yüksəkdirsə, yəni ana süd vermirsə, bəli, ana süd vermir və süddən kəsdiyi 1 ildən çoxdursa. Ondan sonra əgər prolaktin bizdə yüksək çıxırsa, əlbəttə rəqəmlərə əsasən hipofizdə yoxlanılmalıdır, beyin yoxlanılmalıdır. Çünki çox vaxtı orada hansısa bir adenomalar falan o prolaktini qaldıra bilərlər. Əgər bu problem yoxdursa, prolaktin yüksəkdirsə, bu hormonal disbalans deyilir. O da müalicə olunur, tənzimlənir. Onda biz xanımlarda nə görürük? Eyni elə ifrazatın olmağı mütləq papiloma deyil. Bəzi hallarda sadə duktektaziyadır. Prolaktin də yarada bilər və s. Hansısa bir dərmanların qəbulu ilə də ola bilər. Bəzi xanımlarda hətta antidepressantların qəbulu ilə bağlı axarlarda bəli genişlənmələr yarana bilir. Onda biz ultrasəsdə onu çox aydın görürük ki, axarlar normadan genişdir. Daxilində qatı mühtəviyyatda ola bilər, şəffaf da ola bilər, yəni belə. Aydındır. Buna da nəzarət edərək aradan qaldırmaq mümkündür. Bir də doktor, mən prolaktinin üzərində bir qədər dayanmaq istəyirəm. Niyə? Çünki Avropa ölkələrində ümumiyyətlə prolaktinin müayinəsinə də xüsusi bir həssaslıqla yanaşılır. Artıq mən son dövrlər öz həkimlərimizdən də eşidirəm ki, prolaktin bir qədər həssas yoxlanılacaq hormonlardandır. Belə deyək, pəhriz qoya bilərik bunun adını. Bilmirəm, stres pəhrizimi mi deyək buna? Çox doğrudur. İstənilən halda çox ehtiyatla, hətta qadın öz süd vəzlərinə toxunmamalıdır müayinəyə gələndə dediklərinə görə, bunu bilmirəm, sizdən soruşacağam peşəkar olaraq. Eyni zamanda əsəbləşməməlidir, hər hansı bir emosional vəziyyətə düşməməlidir. Bunlar da zəhmət olmasa bu incəlikləri deyə. Prolaktin çox o birisi hormonlar kimi də, bəli, prolaktini də səhər vaxtı tam ac qarnına verilməlidir. Sahada çox böyük diqqət yetirilməlidir və ondan əlavə də siz deyən kimi stressli faktor. Pasiyent gələ bilər, prolaktini tam normada, o stres faktoru olduqda birdən-birə rəqəmlər xeyli arta bilər. Və bu bizə yanlış nəticə verir. Bəli, çox doğrudur. Aydındır. Bunu da xanımlarımız əgər prolaktinlə bağlı bir müayinəyə gedəcəksinizsə diqqətinizdə saxlayasınız. İstənilən halda mən ümumiyyətlə həkimə demədən müayinəyə getmənin heç vaxt tərəfində olmamışam, yenə də deyirəm. Əgər hər hansı bir şikayətiniz varsa, ən azından tanış bir həkimlə məsləhət eləyin, ən azı bir yol göstərsin sizə, bir qəbula gedin. Mamoloqun konsultasiyası, bəlkə heç ehtiyacınız yoxdur müayinəyə. Bax, məsələn, siz dediyiniz kimi, bunu məsələn çox qadınlarda görürəm ki, sinir ağrısına bağlı olur. Həkim deyir ki, heç nəyin yoxdur. Yəni, bu ağrılar sadəcə sinirin ya da siz dediyiniz kimi soyuqlanmışsınız, əzələnin verdiyi ağrılardır. Ona bir dediyiniz kimi məlhəmlə, hər hansı bir tabletlə çox da sakitliyi əldə edə bilir qadınlarımız. Fərdə Qasımova studiyamızın qonağıdır, süd vəzi üzrə radioloqumuz. Baku Medical Plaza'nın Babək filialında fəaliyyət göstərir. Əziz xanımlar, 050 389 66 46 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Doktorla birbaşa görüşmək üçün süd vəzində hər hansı narahatlıq hiss eləyirsinizsə, gözünüzə nə isə yaxşı dəymirsə, normadan kənar bir hadisələr varsa, çox xahiş edirik, əziz xanımlar, vaxtında müraciət eləyin. Mən son vaxtlar həkimlərimizlə danışanda həmişə deyirəm ki, doktor, artıq xəstəliyə yönəlik müzakirələr aparmayaq. Profilaktikaya yönəlik artıq müzakirələr aparaq ki, bizim həkimlərimiz artıq insanların profilaktikası ilə məşğul olsun. Bunu edin, xəstələnməyin, bunu edin, xərçəngə çevrilməsin, bunu edin, xəstəlik ağırlaşmasın və artıq o gün gəlsin ki, biz o ağırlaşmış nəticələrdən danışmayaq. Qadınlarımız məsələn qurbağa ilə, nə bilim nə ilə, pörtlənmiş kələmlə müəyyən işlər görüb ağırlaşmış bir versiyada həkimlərimizə gəlməsin və ən əsası süd vəzində həkimlərimizin qorxduğu odur
odur ki limfalara yayılmasın, qabırğaya keçməsin, çünki yaxın olduğu üçün ən çox qabırğaya sirayət eləyir və əzəliyə invaziya edir. Əzəliyə, bəli. Yəni o yayılmamış, vaxtında həkimlər onun qabağını alsınlar. Şükürlər olsun, bu gün süd vəzindən, xərçəngindən əməliyyat olunub öz həyatına çox rahatlıqla davam edən qadınlarımız var. Bəli. Bu gün hətta onkoloji cərrahiyyə, orqan qoruyucu əməliyyatlar edir. Bəli. Bu özü çox böyük bir avantajdır. Əlbəttə, xanımın psixoloji durumuna görə qorumaq üçün onları, bəli. Doktor, mən istəyirəm bir də xanımlarımızın paralelində xroniki xəstəlikləri varsa necə davranmalıdırlar? Bir onu da zəhmət olması deyə. Çünki bu gün insanların az qala hərənin bir xroniki xəstəliyi var. Doğrudur. Burada diabeti var, burada revmatik xəstəlikləri var, burada eyni zamanda uzun müddət gedən ginekoloji xəstəliklər var. Məsələn, ginekoloji sahənin iltihabi xəstəlikləri var, kistaları var, yenə onkologiyası var. Deyirlər ki, süd vəzi ilə əlaqəlidir. Bəli, ümumiyyətcə süd vəzi, tiroid, süd vəzi və ginekoloji bunlar bir-birinə çox əlaqəlidir. Bəli. Və əsas xanımlarımıza da məsləhətim odur ki, tiroiddə problem olduqda süd vəzlərinə daha çox diqqət yetirsinlər. Bəzi olur ki, autoimmun formalar olur, yəni difuz tiroiditlər olur, düyünlü. Onda əlbəttə ona da nəzər yetirməlidirlər. Ginekoloji süd vəzi xərçənginin əsas süd və yumurtalı xərçənginə çox böyük əlaqəsi var. Bəli. Doktor, hormonla mı bağlıdır, yoxsa mexanikidirmi? Hormonla bağlıdır. Bir də əsas burada məqam o xanımlarda ki, irsi faktor var, onlar daha diqqətli olmalıdırlar. Məsəl üçün nənəsində, anasında, xalasında və yaxud olur ki, xala qızlarında neçəsində görürlər ki, xərçəng burada irsi faktor demək ki var. O xanımlar daha ciddi təqibdə olmalıdırlar. Hətta biz elə xanımlarda əgər şübhə yaranırsa, mammografiyanı 35 yaşdan da öncə edə bilirik. Çünki orada genetik faktor olduğundan. Yəni o xanımlar və yaxud da süd vəzi MR edə bilirik. Ona görə o xanımlar daha ciddi yanaşmalıdırlar. Hətta biz dünya məşhurlarına baxsaq, mən məsələn bayaq bir statistika oxudum. Sən demə qərb ölkələrində qadınlarda süd vəzi xərçəngi daha çox görülürmüş və süd vəzi xərçəngi diaqnozu qoyulan qadınların 80%-i 5 il yaşaya bilirmiş. Məsələn biz bunu belə deyək, çox məşhur aktrisalardan biri Angelina Jolie'nin simasında gördük, timsalında gördük. Əslində mənə elə gəlir ki, dünya qadınlarına çox böyük stimul idi onun bunu cəmiyyətə açıq etməsi, aşkar etməsi. Çünki həm bacısında, həm də anasında süd vəzi xərçəngi olduğu üçün, ümumiyyətlə bu gen yatqılı olduğu üçün onların genetikasında, irsiyyətində həmin xanım gözləmədi artıq və süd vəzi xərçəngi önləməsi üçün əməliyyat etdirdi. Əslində bunu orada implantlar yerləşdirilir. Süd vəzinə toxması tam təmizlənir. Bunu artıq bizim də xanımlarımız artıq bir vərdiş halına gətirməlidir. Dediyiniz kimi, əgər bu genə yatqınlıq varsa ki, şükürlər olsun bugün bizdə onkologiya bunu da aşkar eləyir ki, o gen bizdə varmı, yoxmu? Bizi o təhlükə gözləyir ya yox. Bunu da xanımlarımız aşkar eləyə bilərlər çox rahatlıqla. Eyni zamanda artıq bu sizin üçün böyük bir sos siqnalıdır ki, ananızda süd vəzi xərçəngi olub, bibidə süd xərçəngi olub, süd vəzi xərçəngi olub, bacıda süd vəzi xərçəngi olub, ya xalada, yəni yaxın qan qohumlarından birində varsa, deməli irsiyyətdə yatqınlıq ola bilər. Olmaya da bilər. Amma istənilən halda bu sizə bir çağırış olsun, bir sizin narahat ola biləcəyiniz bir yer olsun ki, vaxtında həkimə müraciət etmək lazımdır. Doktor, uşaqlarda aşkar edirsinizmi süd vəzi xərçəngi? Az olsa da faizi ola bilər. Bəli. Təcrübənizdə yaşamısınızmı? Yox, belə uşaq dediyimizdə... Ədəbiyyat nə deyir bununla bağlı? Ədəbiyyatda var əlbəttə. Məncə, əgər səhv salmıramsa, ən cavan uşaqda olan süd vəzi xərçəngi 14 ya 16 yaşında. Ay. Bəli. Deməli, yeniyetmə yaşlarında da olur. Üzə çıxa bilər. Doktor, burada çox az bir haşiyə olsa da mən kişilərdən istəyirəm danışaq. Çünki onlarda süd vəzi deyil, döş vəzi xərçəngidir. Amma onlar da bunu yaşaya bilirlər. Bəzən kişilər bu mövzuda çox arxayın olurlar ki, bu qadınların məsələsidir. 1-2% görsənsə də, amma bizim praktikamızda bir xeyli mən süd vəzi xərçənginə ya da ginekomastina xəstələri görürəm. Elə ginekomastiyanı da soruşacağım sizdən ki... Əvvəl ayırt etmək
etməliyik, bu ginekamastiyadır ya xərçəngdir. Ümumiyyətlə ginekamastiyanın özünün də iki cürü var. Var pi toxumasının hesabına ginekamastiya. Biz buna yalançı ginekamastiya deyirik. Bir də həqiqi ginekamastiya, hansı ki xanımlardakı kimi, onlarda da məhz fibroglandular toxuma, yəni süd vəzinin öz toxuması olur. Bəli, bunu ayırd edəndən sonra, əgər bu həqiqi ginekamastiyadsa, sonra da bunu ayırd etməliyik ki, bu xərçəngdir yoxsa ginekamastiyadır. Çünki kişilərdə də yenə dediyim kimi çox az faizdə rast gəlsək də, amma bu var. Ona görə kişilərdə də mammografiya müayinəsi edirik. Düzdür, onların çəkilişi biraz çətin olsa da, toxuma ki, yoxdur çəkməyə, amma əgər texnik çox böyük, önəmli rolu texnikimiz oynayır. Əgər texnik savadlı, düzgün işini bilən texniksə, çox təcrübəli texnik, gözəl çəkilişini də edir, bizə də məlumat verir. Bəli. Doktor, kişilərdə əlamət verirmi bu? Ağrı olur, qızartı olur, əlbəttə. Və məsələn, ginekamasiyanın narahatlıq verdiyini görmüşəm. Əlbəttə, çox ağrılı. Kişilərdə daha çox ağrı ilə başlayır. Elə müraciəti də ağrıya görə edirlər. Həssaslıq yaranır. Və mənim praktikamda daha çox kişilərdə gördüyümüz bu idmançılarda olur. Hansılar ki, o preparatlar qəbul eləyirlər. Hormonal. Bəli, hormonal. Əzələ üçün. Bəli, əzələ üçün hormonal preparatlarda onlar yarada bilərlər. Biz bunun efirlərdən nə qədər anti-təbliğatını aparsaq da təəssüflər olsun ki, idmançılar ya da idman zallarına gedən bəylərimiz elə xanımlardan ki, daha çox bəylər daha çox istifadə eləyir. Bunun nə qədər fəsadını görən, yenidən həkimlərdən kömək istəyən insanlar var, amma yenə də bu davam eləyir. Yəni bilmirik bunu hansı formada çatdıraq insanlara ki, o hormonları qəbul etmək çox zərərlidir. Bəylərimiz bu məsələdə çox diqqətli olsunlar. Düzdür, bu daha tez nəticə verir sizə, amma səhhətinizə də ciddi fəsadlar verə bilir. İllər öncə elə ginekamastiya ilə də bir iş yoldaşım həkimə müraciət eləmişdi. Yəni həkim demişdi ki, vaxtında üstünə düşmüsən və yaxşı ki, biz bunu vaxtında kənarlaşdırdıq. Yəni bəylərimiz deməsin ki, bizdə olmur belə şeylər. Çox rahat əməliyyat olunur. Bəli, çox rahatdır əməliyyatı. Pasiyentin bu vizual olaraq da görünüşü düzəlir. Yəni kişilərdə o kompleks çox böyük yaradır. Çünki ginekamastiyada mütləq deyir ki, bilateral olsun. Bəzi olur ki, bir süd vəzində o pis görüntü yaradır. Həm o diskomfortdan qurtulmuş olurlar. Həm də ki, yenə deyirəm, müayinə orada da əsasdır. Çünki kişilər düşünməsin ki, onlarda süd və xərçəngi ola bilməz. Yəni, doktor, bu hansı hormonun pozulmasına bağlı bir şeydir? Yəni kişilərdə niyə belə bir görüntü yaranır? Deməli, ginekamastiya başlayır bir anadan gələn novorojdeni deyirik də, təzə doğulmuş uşaqlarda ginekamastiya olur. Hormonal balans yerinə oturana kimidir. Bir oğlanlarda demək olar ki, 90% uşaqlarda biz onu oğlan uşaqlarında görürük və elə pasiyentlərində çox olur. Anaları hardasa 13-12 yaşında uşaqları gətirirlər ki, doktor, bunun süd vəzi ya şişib, ya qızarıb, ya uşaq şikayət edir. Hələ ki, o qarmonlar ki, tənzimlənir, qadın-kişi qarmonları. O yaşda da özünüz bilirsiniz ki, o pubertant devirdir də, o yaşda qarmonlar yerinə oturur. O oğlanlarda da başlayır, hələ ki, qadın qarmonlarının faizi biraz çox olduğundan, onda ginekamastiyanı görürük. Bir də əlbəttə bayaq dediyim kimi, daha böyük yaşlarda biz yenə də görə bilərik. O da ki, yenə hormonal disbalans, dərmanların hansısa qəbulu ilə əlaqədar ola bilər, hansısa xəstəliklərin təsiri ilə ola bilər, onda da görünür. Doktor, travmatik olaraq mənfi nəticəsi olurmu kişilərdə də? Yəni biz qadınlarda mən bildiyim qədərilə var, travmaların mənfi nəticələri ola bilir süd vəzinə. Əlbəttə, onu da dinamikada saxlamalıyıq. Çox vaxt posttraumatik hematoma yaranır, çox rahat da sonra sorulur. Amma elə də bir travmalar var ki, əlbəttə nəzərdə saxlamalıyıq. Yəni müayinə olunmalıdır. Bir də doktor, qadınlarımızda əməliyyat sonrası müayinələrdən istəyirəm bir qədər danışaq. Çünki niyəsə biz əməliyyata elə bir gözlə baxırıq ki, əməliyyat olunmuşsa hər şey bitdi. Halbuki belə deyil. Əməliyyat müalicənin daha ciddi dəstəkləyici bir prosedurudur, yanaşmasıdır. Bu da bir müalicədir. Sadəcə dərmanın öhdəsindən gəlmədiyi üçün biz əməliyyata getməli olduq. Amma bundan sonrası da var. O təqiblərdən də bir qədər zəhmət olmasa danışaq. Əməliyyat sonrası mütləq ilk əvvəl əməliyyatdan bir ay sonra müayinəmiz olunur. Sonra
prosesə baxırıq, prosesə bağlıdır. Əgər orada hansısa əməliyyatdan sonra pasientlərdə orada fibroz toxuma əmələ gələ bilər, çapıq ola bilər. Çox vaxt orada seroma deyirik, maye yığılır. O maye ki uzun müddətdə elə aspirasiyada eləyə bilərik əməliyyat sonrası və yaxud da bəzən olur ki pasientlərdə hansısa bir fəsadlar verə bilər. Doktor, bu əməliyyatın ağırlaşmasıdır yoxsa orqanizmin reaksiyasıdır? Orqanizmin reaksiyasıdır. Bəli, çox vaxt elə görürük ki kiloid toxumalar əmələ gəlir. Eyni cərrah edib, eyni xəstəxanada olub. Yəni heç bir dəyişiklik yoxdur. Hərədə bir cür reaksiya olur. Hərəmizin bədənimiz individual olduğundan elə də reaksiyasılarımız var. Bəli, və sağalma dövrü də eyni qaydada hamıda getmir. Ona görə əlbəttə təqibi də ona görə biz aparırıq, bəli. Belə, əməliyyat sonrası bir də nəyə toxunmaq istəyirəm. Bəzən olur ki, xanımlarda süd vəzi radikal olaraq götürülür. Yəni tam götürülür hansısa bir süd vəzi. O demək deyil ki, o zaman ikinci süd vəzi müayinə olunmamalıdır. Elə pasiyentlərimiz var ki, radikal mastektomiyadan sonra 4 il keçib, 5 il keçib müayinəyə gəlmir. Soruşduqda deyirlər doktor götürüldü. Bəs o birisi süd vəzi, axı ikinci süd vəzi yerindədir və o mütləq olunmalıdır. Mamografiyası onun çəkilməlidir. Tək süd vəzinin də mamografiyası eyni qadınlarda skriningdə necə ki deyirik 1 il yarımdan bir ki çəkilməlidir. Onlarda da eyni qaydada. Doktor, ümumiyyətlə bizim bu skrining dediyimiz nədir? Skrining bütün dünyada var. Hər bir xanımın o bayaq dediyimiz rəqəmlərlə 35-40 yaşdan sonra, məsəl üçün Rusiyada 2 ildən birdir, Türkiyədə ildə bir dəfədir, Avropanın bəzi ölkələrində 2 ildə bir mamografiya mütləqdir. Ancaq bizdə? Bizdə tam bu skrininqə elə oturulmayıb, amma onun üzərində işlər gedir. Çünki çox önəmlidir. Bu necə ki ginekoloji xəstəliklərdə skrininq önəmlidir. Burada da çox yaxşı olar ki, artıq mən əminəm ki, tezliklə bu tətbiq olunacaq ölkəmizdə də. Şükürlər olsun, tibb bizdə o qədər sürətli inkişaf eləyir. Amma yenə bayaq siz deyən kimi də icbari sığortamız var. Bəli, müraciət edin, yoxlanın. Əlbəttə mamoloqa müraciət edirlər. Mamoloq məsləhət bilirsə, görürsə, əlbəttə ki, yaşına görə mamografiyası da müayinəsi keçirilir, ultrasəsdə keçirilir. Yəni bunlar hamısı nə lazımdırsa ardıcıllıqla edilir. Fəridə Qasımova studiyamızın qonağıdır. Süd vəzi üzrə radioloq mütəxəssisimiz. 050 389 66 46 sizin əlaqə saxlamağınız üçün nömrəsidir. Baku Medical Plaza'nın Babə filialında çalışır doktorumuz. Əgər süd vəzi ilə bağlı elə bəylərimizə də aiddir, övladlarınızla bağlı hər hansı bir xoşunuza gəlməyən bir nəsə görürsünüzsə süd vəzində ya da döş vəzisində olanların özünüzlə bağlı hər hansı bir narahatlıqlarınız varsa buyurub müraciət eləyə bilərsiniz. Media Doktor davam edir. Biz davam edirik. Son dəqiqələrimiz bugün proqramımızda Fəridə Qasımova studiyamızın qonağıdır. Süd vəzi üzrə radioloq 050 389 66 46 nömrəsi ilə doktorumuzla əlaqə saxlaya bilərsiniz. Baku Medical Plaza'nın Babə filialında fəaliyyət göstərir. Dalğamızla əlaqənizi saxlamaq, canlı efirə sual ünvanlamaq istəyirsinizsə 055 999 1055 nömrəsini yığa bilərsiniz. Sizinlə mənəm Sona Bunina. Doktor, mən istəyirəm bir qədər sizin məşğul olduğunuz digər müayinə sahələri barədə də biraz danışaq. Çünki radioloq doktorlarımızın sahəsi düzdür. Bəzən görürsünüz sizin kimi müəyyən bir ixtisas üzrə daha çox ixtisaslaşırlar. Ancaq yenə də fonda böyük bir sahə var. Çünki radiologiya çox dərin elmdir. Bugün cihazlar inkişaf etdikcə doktorların sözün əsl mənasında o robotlar sağ əlinə çevrilirlər. Amma yenə də burada insan biliyini heç kəs dana bilməz. Çox doğrudur. Başqa orqanlar doktor, hansıların müayinəsi ilə bağlı insanlar müraciət edir? Əsasən süd vəzinin müayinəsinə multimodal məşğulam. Yəni bura daxildir. Həm ultrasəs, həm mamografiya, tomosintez, həm də süd vəzinin MRT-si. Amma başqa orqanlardan da ultrasəs müayinəsinə əlbəttə tiroid, daxili orqanlar hamısı daxildir. Ginekoloji müayinələr, yəni bunların da hamısı ilə məşğulam. Çünki uzun müddət dövlət xəstəxanasında ümumi şöbədə çalışdığımdan 15 ilə yaxın orada da çalışmışam. Burada bütün müayinələri icra edirdik. Doktor, mən istəyirəm bir qədər insanların, xüsusən də evlərdən daha çox gələn bir səs ki, hamiləliyin təqibi ilə bağlı qadınların narahat olduqları bir məsələ var ki, əslində qadınlar bəzən narahat deyildi, evdən müdaxilə ilə ki, şüalanmadır, getmə, niyə bu qədər sıx-sıx müayinələrə gedirsən və deyirlər ki, uşaq şüalandı. Bəli.
Buna bir münasibət götürməyinizi istəyirəm. Ultrasəs dalğalarıdır. Heç bir şualanma yoxdur. Ona görə hamilə xanımlara da rahatlıqla hər ayda çağırıb dinamikada saxlamaq olar, müayinə etmək olar. Hər trimestrdə də çağırırlar. Yəni orada heç bir şualanma yoxdur. O ultrasəs dalğasıdır. Şualanma yalnız rentgenda, kompüter tomoqramada bu müayinələrdə olur. Çünki bəzən elə hamiləlik prosesləri olur ki, xanımlar təqibdə qalmalı olurlar və əməlli başlı problemlə üzləşirlər ki, vaxtaşırı ginekoloqa getməlidir. Evdən isə müdaxilə var. Hətta inanın bəzi ailələrdə şahidi olmuşam ki, uşaq dünyaya gələndən sonra hər hansı bir problemi yaranırsa, deyirsən o qədər getdin ki, ultrasəsə ondan oldu. Yox, əlbəttə yəni elə aidiyyatı olmayan bir məsələdir. Əlaqələndirməsinlər. Çox doğrudur. Bu arada onu da deyim ki, mən hamiləlik, fetalla hamiləliyin erkən diaqnostikasına baxıram, amma fetal müayinələrlə məşğul deyiləm. Çünki düşünürəm ki, bu tamamilə ayrı bir sferadır, çox dərin, çox incə. Ona görə detallı incələnməlidir. Bəli, çox detallı incələməlidir. Ona görə də düşünürəm ki, fetal ultrasəs müayinəsinə məşğul olanlar elə o yetərlidir ki, onunla tam dərindən məşğul olasan. Doktor, qalxanvari vəzi müayinəsinə bir qədər toxunaq, zəhmət olmasa, çünki siz bayaq dediniz ki, onun süd vəzi ilə də çox sıx əlaqəsi var. Onun müayinəsinə kimlər getməlidir? Niyə önəmlidir onun UZI müayinəsi? Orada da əlbəttə genetik faktor çox önəmlidir. Əgər ailədə kimdəsə problem varsa, tiroiditlər varsa, zob varsa, əlbəttə onlar daha çox müayinəyə gəlirlər. Bəli, müayinəyə gəlirlər. Amma belə hər bir insan yaşından asılı olmayaraq bir hamiləlik dövründə orada biz daha kəskin bir şəkillər görə bilərik. Bir də uşaqlarda yenə də pubertant dövrlərdə 14-13 yaşlı dövrlərdə keçid dönəmi dediyimiz. Keçid dönəmində görə bilərik. Orada kistik sahələr ola bilər, hansılar ki, sonradan tam normaya, qaydasına düşə bilər. Doktor, mən istəyirəm bir qədər incələyə bunu Hashimoto, hipertiroid, eyni zamanda hipotiroid. Bunların hər birinin təqibi nə vaxt və necə aparılmalıdır? Onu endokrinoloq nəzərində saxlayır. Qan analizləri veriləndə ultrasəs müayinəsi də olunur. Belə deyim, autoimmun dediyiniz Hashimoto'da, autoimmun tiroiditdə burada məsəl üçün ultrasəs bizə ancaq vəzin strukturundan, qanlanmasından informasiya verir. Həcm burada bizə önəmli deyil. Çünki autoimmun zobda vəzin ölçüləri kiçik də ola bilər, normada da ola bilər, normadan böyük də ola bilər. Ona görə ultrasəs müayinəsində o tip zobda bizə bir informasiya almırıq. Bizə əsasən orada struktur, qanlanma və s. lazımdır. Bir də əlbəttə qan təhlilləri. Doktor, elə buna gəlmişkən mən istəyirəm orada gördüyümüz kistalara da biraz baş vuraq. Çünki ondan da insanlar çox qorxurlar və orada ölçüdə yanılırlar. Bəzən deyir ki, çox balacadır, ancaq balaca olsa da xərçəng ola bilir ya da çox böyükdür, böyük də ola bilər, amma təqibdə qala bilər. Ümumiyyətlə, tiroiddə gördüyümüz lezyonların əksəriyyətini baxdıqda o dəqiqə bunun bəd və ya xoş xassəli olmağını demək çox çətindir. Çünki bəzi hallarda qalxanvari vəzdə çox xoş xassəli görünən bir düyün də papilyar rak çıxa bilər və s. Ona görə burada əsas yenə deyirəm, konturlarına nəzər yetiririk, qanlanmasına nəzarət yetiririk. Endokrinoloq özü qan təhlillərini görəndən sonra məsləhət görürsə, mütləq biopsiya olunur. Və o da heç də qorxulu deyil. İncə iğnə ilə biopsiyası olunur. Ümumiyyətlə biopsiyadan biz bayaq süd vəzində də danışdıq. Demək olar ki, aşağı-yuxarı danışdıqlarımızın hər birini qalxanvari vəzində biopsiyasına aid etmək olur və qalxanvari vəz biləsiz ki, çox müalicəyə yatqın orqanlardan biridir. Tez bir zamanda doktorlarımız yaxşı nəticə əldə edirlər, amma yetər ki, onun əlamətlərinə belə deyək, səs verəsiz. Bəli, və tiroiddə gördüyümüz bəzi kistalar, onlara biz bəzən folikulyar kistalar da deyirik. Çünki onlar öz başına sorula da bilirlər. Elə bir şey olur. Yenə də yaşla əlaqədar, hormonal fonla əlaqədar o kistalar bəzən özü-özünə də sorula bilirlər. Aydındır. Doktor, mən istəyirəm tiroidin bir ümumi əlamətlərinə də toxunaq. Həm hipotiroiddə, həm də hipertiroiddəki əlamətlər necə olur ki, həkimə getmək lazımdır?
Orta əslində əlamətləri çoxdur. Başlayaq ondan ki, əsas əlamət xəstələrdə boğulma, sıxıntı kimi bir hallar olur. Bəzi hallarda buna istirik kom deyirlər. Yəni bu tam sinir sisteminə. Bunu ayırd etmək üçün əlbəttə diaqnostikada nevroloqlarımız çox tez-tez bizə elə bir pasientləri yollayırlar ki, ayırd etmək üçün ki, görək bu nevroloji haldır ki, xəstə deyir ki, boğuluram, elə bir boğazımda nəysə mənə mane olur udqunanda, yoxsa ki, orada doğrudan da düyün var tiroiddə. Bir bu şikayətlər olur. Yuxu pozğunluğu ola bilir. Əsəb sistemi, həssaslıq, ağlağanlıq, dəridə problemlər başlayır, quruluq yaranır dəridə. Menstruasiya siklına çox böyük təsiri ola bilir. Dəridə qızartılar, gipremiyalar əmələ gələ bilir. Yəni bu tiroidin əslində belə deyək də çox əlamətləri var. Çox əlamətləri var və çox orqanlara da, sistemlərimizə də təsiri çox böyükdür. Əslində bəzən görürsünüz ki, insanlar kosmetoloqdan tutmuş gastroenteroloqa qədər o qədər mütəxəssislərə müraciət edirlər, amma bilmirlər ki, bəzən bunun kökündə elə qalxanvari vəz dayanır, yəni zob dediyimiz o məsələdir. Əslində zob bildiyim qədərilə artıq onun xəstəliyidir. Ancaq orqanın adı qalxanvari vəzdir. Kəpənəyə bənzər bir orqandır. Bir də doktor, mən istəyirəm qalxanvari ətraf vəzlərin də müayinəsindən deyəsiz bir qədər. Bəzən bunlar çox kiçik olmasına baxmayaraq paratiroid. Bəli, paratiroidlər. Onları ultrasəsdə müayinəsini çox rahat edirik. Görünür. Ətrafda da əlbəttə damarlara da nəzər yetirməliyik. Ətraf limfa düyünlərinə də nəzarət eləməliyik. Yəni bunlar hamısı müayinəmizə daxildir. Eyni zamanda qan testlərində də bu önəmlidir. Bəli, əlbəttə. Bəzən görürsünüz ki, elə bir xəstəlik olur ki, baxmayaraq balaca bir orqandır. Sözün əsl mənasında balacadır, yəni. Düyü ya da ən böyük halda mərci boyda olmasına baxmayaraq orqanizm üçün çox böyük effekt var onun buraxdığı hormonların. Bəzən hətta nəinki biz burada pasientləri qınaya bilmərik. Həkimlərimizin belə gözündən yayılan məsələdir. Doğrudur. Ona görə də müəyyən xəstəliklərdə qalxanvari vəziyyətdən və bəzən də pasientlərə əsas demək istədiyimiz, bəzən ola bilər ki, anatomik olaraq ultrasəsdə tiroiddə heç bir dəyişiklik aşkar etmirik. Tam normaldır, həcmi də, strukturu da, amma qan təhlilləri verir, görürük ki, necə dəyişikliklər çıxır və əksinə çox vaxt pasientlərə deyəndə ki, burada düyünün var, nə panikaya düşürlər. Qan analizləri verirlər, çox gözəl çıxır hamısı nəticələr. O deməkdir ki, anatomik olaraq ona təsir etmir. Yəni bu sizi qorxutmasın. Bəli. Ona görə də o müayinələr onsuz da ikisi də yenə də paralel olmalıdır. Ultrasəsdən əlavə mütləq qan analizi də verilməlidir. Doktor, mən istəyirəm bir qədər abdominal müayinədən də danışaq, çünki orada ən böyük həyati vacib orqanlarımız yerləşir və onların da bəzən belə deyək, müayinəsi dəqiq oxunması çox önəmlidir. Bəli. Qaraciyərdən tut ürəyə qədər ya da digərləri. Bəli. Çox önəmlidir və bizdə bəzi hallarda pasientlərdən eşidirəm ki, gələndə deyirlər ki, aparatvız yaxşıdır, doktor, aparatvız son modeldir və s. O çox böyük önəmlidir. Əlbəttə o danılmazdır ki, aparat nə qədər yeni model cihaz olsa, görüntü olaraq da funksiyaları da çox olacaq, bizə daha çox informasiya verəcək. Amma əsas o ora baxan, ekrana baxan həkimdən asılıdır. Yəni gördüyü başa düşməlisən, anlamalısan. Daxili orqanlarda eyni xəstələrimizdə, pasientlərimizdə deyirik ki, şikayət oldu, olmadı, əlbəttə müayinələrdən keçməlidirlər. Mən demirəm ki, hər ay, 2 aydan bir, amma heç olmasa ildə bir dəfə daxili orqanlarında ultrasəs müayinəsi mütləqdir. Bizim mentalitetimizə uyğun, bizim kuxnyamıza uyğun yağlı qidalanmalara görə daha çox hamı qızarma, yağlı yeməklərə üstünlük verir. Ona görə o halda qaraciyərdə də fəsadları çox görürük. Eyni zamanda da öd olsun, mədə olsun, bağırsaqlar olsun, dalaq olsun. Yəni hər birinin ginekoloji olsun, hər birinin müayinəsi ilə vaxtı belə deyək, bağlı, vaxtında həkimə müraciət etmək önəmlidir. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun. Bir də vaxt varsa bir şeyi vurğulamaq istəyərdim. Biz bayaqki müayinələrdə əsas mamoqrafiyanın tomosintez müayinəsindən danışmadıq. Tomosintez müayinəsi nədir? Daha çox indi xanımlarımıza, cavan yaşlı xanımlarımıza, bunu mən deyirəm 35-55 yaş arası xanımlara tomosintez məsləhət görür. Nəyə görə? Tomosintez kəsim sayını daha çox verir. Standart mamoqrafiyada 4 kəsim əgər alırıqsa, tomosintezdə kəsim sayı çoxdur və o deməkdir ki, xırda bir dəyişikliklərdə gözdən qaçmır. Kalsinatlar olsun və s. Ona görə, yəni bunu daha detallı və bizim xəstəxanada bu son model cihaz olduğundan bu funksiyada var. Söhbət Baku Medical Plazadan gedir. Babə filialından Fərdə xanım, süd vəzi üzrə radioloqumuz, ümumiyyətlə radioloq mütəxəssisimiz
həmin klinikada çalışır. 050 389 66 46 ilə əlaqə saxlaya bilərsiniz. Biz ayrılan zaman yekunlaşır. Sağlığınız, varlığınız da unutmayasınız. Özünüzə yaxşı baxırsınız. Doktor, təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Təşəkkür. Media Doktor. Sağlığın varlığındır.